Dövlət Sərhəd Xidməti və Dövlət Təhlükəsizlik Xidmətinin həyata keçirdiyi birgə tədbir nəticəsində dənizdə küllü miqdarda tütün məmulatlarının qanunsuz qaçaqmalçılığının qarşısı alınıb. Məlumata görə Salyan rayonu istiqamətindən naməlum iki üzmə vasitəsinin rejim qaydalarını pozaraq icazəsiz olaraq gecə vaxtı dənizə çıxması barədə məlumat daxil olub. Dərhal üzmə vasitələrinin hərəkəti nəzarətə götürülüb, iki heyət üzvü olan mühərrikli taxta tipli qayıq və onun yedəyində mühərriksiz rezin qayıq saxlanılıb. Üzmə vasitələrinin heyət Neftçala rayonu Qoltuq kənd sakinləri 43 yaşlı Süleyman Quliyev və 34 yaşlı Sahib Abuşov olub. Qayıqlara baxış zamanı ümumilikdə 48.680 qutu müxtəlif növ tütün məmulatları aşkar edilib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir.